Salam əleyküm, özür istəqdim edeyim. Zöhrənin Sayı Rafiq Zakiroğlu, Pirkəndindən. Mən evladım üçün müraciət eləmək istəyirəm. Mənim evladım 2018-ci ildə pensiyası kəsilib. 2011-ci ildə Mehriban xanımın göstərişi ilə mənim evladım əməliyyat oldu. 2018-dən sonra yaş qrupunun keçəndən sonra bunun pensiyasını kəsiblər. Mən indi sizə müraciət edirəm ki, xahiş edirəm, mənim bu uşağımın pensiyası bərpa olunsun. Ya sosial yardım mənimizə kömək Dövlət olsun. başçısına və onun xanımına Dövlət müraciət edirsin. başçısına və onun xanımına. Pirusa, mən özüm əməliyyat olmuşam, uşağım da əməliyyat Evet, olub. neden ameliyat oldu siz? Ürəyimizdən əməliyyat olmuşam, ikimiz de açıq Ha, əməliyyat. iki. İş qüvvəmiz yoxdur, evladım hərbidən də komsomol olub, məktəbə getmədi. Özümüz kasıb bir ailəyik. Xahiş edirəm, mənim ya evladımın pensiyası bərpa olasın. Bizi bu haqda xanım köməkli edin, bir bazı kimi xahiş edirəm sizdən. Neçə il veriblər pensiyer oğulcağıza? Bunu elə bir ki, 18 yaşına qədər pensiyası verilib. 18 yaşına yaş qrupuna keçəndən sonra çox yerlərə balicdən sənəd ya düzəltdirdim, hamısını at qaz yerdim. İndi xahiş edirəm, bu işə baxılsın, mənə kömək Ne edin. kadar pensiya alırdı? Neçənci qrup? Elə bir ki, ən axırın dəfə 150 manat aldım. 150 manat alırdı. Ha? Bəli. Ha, yani üçüncü grup kimi veya Bəli, yaxud... üçüncü qrup ki, yox, hələ yaş qrupun, yaşın keçin, o elə bir Ha. ki, hələ yaşa keçməmişdə, yaş qrupuna keçəndən sonra, yəni üçüncü qrup ola bilərdi, ya Aha. iki ola bilərdi, nəsə. Ha. Belə də mənə bir xahiş edirəm, özümüzdə bir kasıb alıyıq, dərmanlarına pul çatdıramıram, nə özüm, nə o, iş qüvvəmiz də yoxdur, əməliyyat olmuş, heç söz yox, amma iş qüvvəmiz yoxdur, bax, uşağın da iş qüvvəsi yoxdur, mənim də iş qüvvəm yoxdur. Xahiş edirəm bizə köməkliyini, ya uşağın pensiyası bərpa olunsun, ya mənim ki. Bunun gələcəyi var, bunun öz aramızda. İş qüvvəsi yoxdur. Bak bu şeyi görə xanım, sizin xahiş edirəm, bir bazı kimi bizə kömək edin. Sizin göstərişinizlə da bu uşaq əməliyyat oldu. 2011-ci ildə Neftçilər Xəstəxanasında Rəşad Doktor Mahmudov edib əməliyyat. Özüm də 2002-ci ildə də bəli, bu Gəncə Mərkəzi Klinikasında Xəstəxanada əməliyyat olmuşam. Açıq əməliyyat üzrə. Yaxşı.